bunu tanıyan bu gazların biridir. Buyurun, eşidirik sizi daha. Kanalizasiya lazımdır kardeş. Allah ikiniz o andına sazın. Kim deputat olursa gazetesi de verin. Ama buraya kanalizasiya. Gel gidelim öğüme bak. Gel gidelim bu öğüme bak. Gidelim bakalım. Gel gidelim bak. Bura ne gelir kasaba? Bura Suraxanı güzel kasaba. Suraxanı bak. Zırh kasabası. Zırh kasabası. Gel gidelim öğü çek. Gel gidelim öğü çek. Ne olur evde? Ne baş verir evde? Gel gidelim bak. Söyleyeceğim ne baş verir. Bir dakika canım. Para. Para da su var oraya da çek. Gelin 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 bakalım. Gel bir ömrün sen davandarın bir kez bakayım değil mi? Göreyle baş verir sizin evde. Kim deftatta ona da kol çekimi olsun. Pahalı gör gel. Ama gör ne yerde yaşayacağım onu da bak. Buraya, buraya sen bir ömrün gel bak. Bu sizin yolunuzdur. Bak bu yol hala gel. Asfalttır. Asfaltın katı 25-30. Buraya asfaltı da yok. İndi buraya gel bana bak da. Başımdan başa düşecek ki nedir? Çok uzaklı be. Bak. Buraya da dinleme. Girme. Aha. Ayağın orta, orta, orta. Ha, heyet yanı, sahe, ora. Orası yerdir. Bir tane ömrüm, bak oraya, git oraya bak. Bak, bak oraya bak. Bak, bu qurunt sulardı, yağış suyudu. Bu nədir? Kanalizasiyadır. Gördüyünüz kimi hal-hazırda vətəndaşın həyət yanı sahəsi bütün sudur. Göl kimi. Buraya qoca oğlansan da, qeyrətli oğlansan. Buyur, buyur, buyur. Qaçet qiymətdə verdilər. Elə bir onları olur. Zır qəsəbəsinin sakinləri gündəlik üzləşdikləri problemlər əlindən təngə gəlib. Şəhətlərin sözlərinə görə, qəsəbənin nə su, nə də kanalizasiya sistemi var. İnsanlar məişətdə işlətdikləri suları məcburən küçələrə, evlərinin həyətinə axıdırlar. Sakinlərin ən böyük narazılığı 10 il ərzində bu ərazidən deputat olan Sevinç Fətəliyeva ilə bağlıdır. Şikayətçilər bildirir ki, onlar Fətəliyevaya dəfələrlə müraciət etsələr də problemləri həll olunmayıb. Bax, bu olma, bax, gör nə gündə, bax, ikilmiş. Kilin, kilin qadlı. Bax, bu oldu. Bax, ana çürüyüb, bax. İndi yavaş hələ, bunların hökumətdilər, bunlar vətəndaşa baxmırlar. Aha, bax, oldu, bax, vətəndaşa baxmırlar. Vətəndaşa baxmırlar, biz bax hələ. Biz bax hələ. Bunlar vətəndaşa baxmırlar. Vay, vay, vay. Bunlar dedin, vətəndaşa baxmırlar. Çürüyüb, bax, bax, bax. Qırılır qabaral, sabahla gəlib gəcək oğrumuzu, kızımızı verin, vətəni qorusun. Burada mən uçak saxlamışam, vətən qoruyam. Ha, gör, bax, bu olan, bax, ha. Bu neyiz? Biz de vətəndaş dönüyoruz. Biz de Azərbaycan qadını dönüyoruz. Biz de Azərbaycan qadını yıxsana. Bizim de uşaq Azərbaycanlıdır. Hal-hazırda gördüyünüz kimi, hörmətli izlə, evin altında. Bax, su çıxır, necə vəziyyətdə yaşayırlar. Qardaş, valla gəl, görəmi də yiyir. Amma burada oturtmağa çalış, görə bilmə, mən utanıyıram ki. Utanıyam, elə evdə nə tərbə olmalı, mən görə bilir. Biz sizin... Bax, onlara kim... Hal-hazırdakı namizətiniz, deyəsən, Sevinç Fətəliyevadır. Mən Sevinç Ömür billahı tanımamışam. Biz tanımırıq, Sevinç xanımı görməmişik. Nə görməmişəm, nə də tanımamışam. Tanımırıq, gedək öylərə bax. Hər gün su boşaldır. Sevindim, nə tanıyıram. Ay, hala, bir olmaz, bunun hökumətdir. Xəstələri taparsınız burada. Mən xəstədir, mən xəstəsinə bax, xəstəsinə bax, yönə çərçəsin var mənə. Bax, heydən çək, belə də durur olar. Adam belə eləyər. Nasıl Sevinç xanımdır? Gələn yağlanır, kökəlir, yer içir, oğlu çağını bəsləyir, bizi də belə qırır. Bizə yer yoxdur. Siz hansı yoxdur. Orqanlara müraciət etmişsiniz bu vəziyyətinizlə bağlı? İcra hakimiyyətinə də etmişik, hər yerə məktub da yazmışıq. Nə deyirlər, cavab nədir? Cavab
olacaq ha baxsa da, hələ şeydə yoxdur. Cavab doldu bizə. Aha, vay, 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 vay. Buyur, sizin evdə bu haldadır. Buyur, biraz tez eləyin, zəhmət olun. Biraz tez eləyin, tez eləyin. Vaxtımız məhduddur. Hörmətli izləyici, gördüyünüz kimi vətəndaşlar hansı vəziyyətdə yaşayırlar? Suyun içində, rəsmən suyun içindədir. Bu videolarımızı paylaşaraq həm millətə, həm xalqımıza dəstək ola bilərsiniz. Motor qoyurlar suyu çəkmək üçün. Bütün evin altı bir. Bütün evin altı bu gündə. Həm bu yaşayış ki, biz nə almalıyıq? Motor vururuq, gedək bizim öyün içinə bax. Bütün demək olar ki, bütün buradakı evlər belədir. Nə, aysa, o belədir. Nədən olur belə? Kanalizasiya? Yağış, yox, kanalizasiya. Yağış yağdı, sular yığılır öylərə. O da vurduqca çıxır. Kanalizasiyalarda, ha, kanalizasiyadır. Onun kanalizasiyası, onun üçün hamız yoldadır. Hə, şəxsi özünüz qazı düzətmişsiniz də, yəni belə dövlət tərəfindən hər hansı bir... Dövlət tərəfindən heç kanalizasiya yoxdur. Hə, aydın, aydındır, aydındır. Yəqin ki, sizin bu şikayətlərinizi bu dövlət qurumları tərəfindən baxılıb, izlənəcək və gəlib bir tədbir görəcəklər. Yəni, burada artıq bir neçə evdir ki, baxdı, evlərin altı sudur. Gəl, öyün içində bax, görür, suyunə bax, öyün içində. O elə uşaq bəs. Bu da kirə tutum, mən kirədə saxlayıram, xəstə uşağıma. Şeydir, hələ gələn də çağırmışdım, bu xəstəyi mən yerimir, otumur, danışmır, məhləmir. Elə xəstəyi belə suyun içində saxlayıram, mən qolda. Acınlara, qafiyi çıxdıyır, iki diləndi, zat gəlir. Nə vəziyyətdə yaşayır insanlar suyun içində. Gəlin, gəl, suna bax. Belə yaşayış olur mu? Bax, şılanklarla, ona bax, belə şılanklarla qoşmuş suyun içində sulara bax, gəl. Siz rəsmən gölün içində. Öy, öy, görmüşünə bax, qoçaq suyu çək. Yaxşı, qoçaq, oğlum qoymur, bax. Yaxşı, qoçaq, 2005-dən çəkirlərə valla, heç nə xeyri də yoxdur bəhərəcə. Gələnə çəkdir elə. Xeyri olacaq. Görək Allah şeyləsin. Ay qardaş, cavan olmazsa, bax, bax, bunun adı olur, bax. Nələr görəcək gözüm? Gedək, baxaq. Gör gözüm nələr görəcək, biz balıq suda yaşayırıq, düz faizdən yaza kimi. Burada kanalizasiyalar deyil, hər kəs özü üçün qazıldı, deyəsən. Elə dedik, xanım. Kanalizasiya hamısı quyudur da, kanalizasiya yox daha. Bax, 15 ildir cəmat bu vəziyyətdə yaşayır, Allahım doldur. 15 ildə heç kəs gəlib maraqlanmıyır. Yox, yox, gələ bir dənə bax bizim yaşayışa, bax. Bax, gəl, hər gün bax, şılak hazır qaydada, motor suyun içində, burana and olsun. Görək, qanım, bəlkə bizə bir gün ağlayalar, biz də bir insan kimi yaşayaq. Biz görək, çəkə biləcəm, bax, bax, gəl hələ suya bax, qaydan alır, suya bax, buna. Buna bax, burada insan yaşayarım, burada körpə yaşayarım, hamısı quranan üçün uşaqları xəstələyir. Sanki su hovuzudur, bax kimi düzəldiblər. Buraya bax, çək. Baba, bax, buraya motor içində tezdən vurmuşam, gene bu vəziyyətdə dolub. Bax, və bizim yaşayışımız budur. Və bizim bu gözəl... Nə, adiyyatı orqanlar baxır. Burada su içində, Allaha and olsun, hamıya yardım edir, hamıya köməkli gelir, bir dənə bu dədə qorxu qəsəbəsi. Nə köməklik görür, nə şey görür. Prizdən təhdir, prizdən təhdir, alıqda duranlar qırır. Gəl o zaman, sözünü keylə gülən orda. Biz nə qədər dayanırız, nardan gəlir? Biz internet televiziyası. Buyurun, buyurun. Buyur. Valla biz 2000-ci ildən burada yaşayırıq. Aha. 2000-dən buraya da neçə deputat seçilib. O Sevinç Fətəliyeva seçildi, birinci dəfə cəmat səs verdi. Seçilir laf yaxşı. Kimsə olmalıdır, kimsə bizə kömək eləməlidir.
İki dəfə seçkidə o adam seçilib, 10 ildə o bizim deputatda hələ sifətini görməmişik ki, rəngi ağdı, qaradı. Mənə deputat ki, kömək eləməyəcək, mənə ki, yardım əlini uzatmayacaq. Mən neynirim o deputatı? Bu, beləcə mənim sözümü çatdırarsan. Mən İlham Əliyevdən artıq dərəcədə xahiş eləm, Mehriban xanımdan xahiş eləm. Hər yerə necə şərait yaradıb, bizə də yaratsın, biz də yazıq. Bizim uşaqlar da çətin vəziyyətdədir. Kimə deyirik, heç kim bizə kömək eləmir. Heç kim bizə əl tutmur. Biz kimə? Biz bu Azərbaycan vətəndaşı deyilik. Haraya gedək? Haraya şikayət edək? Yuvarlıqlar adına paylanan torpaqlardır. Biz onlara da kanalizasiya çəkdirir. Biz kanalizasiyası... Çox pis vəziyyətdə yaşayırıq. Valla... Ayda iki dəfə mən kanalizasiya çəkdirirəm. 40 maaş pul verirəm. Onu qazana bilmirəm. Mən kim evlər çat-çatdı? Kamlar pulları var, ödəyəm bilmirik. Ödəm olsa Bacara bilmirəm, düzəldə bilmirəm, tək qadınam, köməyim yoxdur. Mən kimə deyim sözümü? Kimə deyim? Deputat olmaq asan. Deputat olmaq, bizə xahiş eləyirik, çatdır. Bir dəqiqə dayan, bir dəqiqə dayan. Xahiş eləyirik, çatdır. Cəmaat kimi istəyir, kimə ürəyi yatır səsi ona versin. Sevinç xanım bizə gəlməsin. Baxan, bu boyda adam ham ona yığılıbdır. O ki, bizə heç bir şey eləmir. O ki, bizə əl tutmur, eləmir. Mən neynirəm onu? Məktəbdə də... Keçən həftə idi, yoxsa səhv, o biri həftə idi. Digər Hövsan qəsəbəsində də onu bir qrup sakinlər istəmirdilər. İstəməyəcək də bir qrup. Etirazını bildirdilər. Biz seçmişik ki, bizə kömək əlim uzat, yardım əlim uzat. Heç kimi, heç nə görmürük biz ona, neynirik. İndi də bir qız gətirir. Biz dayanırız. Bir dənə qız gətiriblər, bana gəldi qapını vurur ki, xala səs verir. Yaxşı, xalan sənə harada durur? Xalan sənə səs verir ki, sən səsimi verir. Sən mənə iş görəcək, sən narahat olma. Mən buradan kanalizasiya çəkəcəm. Mən deyirəm, kim idi o? Kim üçün gəlmişdi? Samirə. Özü düşmüşdü, yanına da üç dənə xanım almışdı. Mənə səsini vermirəm səs, zorla gəlir mənə səs istəməyin. Məktəbdə də xahiş eləyirəm, deyin. Heç kim deməsin ki, kiməsə gəlin, səs verin, kimisə yığın. Mənə lazım deyil o məktəbin yığdığı səs. Kim kim istəyir, qoy gitsin, versin. Məktəbdə kim səs yığır ki? Mən nə bilim, müəllimlər kimi uşaqları çox. İşıqlar sönür, ha qadın alım. Bax, qışdır, işıqlarımız sönür, qazmıq sönür, körpəbalar uşaqlar var. Bizdə transformator var. O transformator böyük bir qəsəbədir. Geç-gedə sakinlər çoxalır. O transformatorda çatdırmır. O transformatorun yerinə ikinci bir transformatordur. Gəlinsin, qoyulsun ki, bu cəmaat rahat işıq üzü görsün. Axşam oldu, işıqın voltu gedir 185-ə düşür. Xaladenliyim dayanır, kombim dayanır, işləmir. Buna bağlı Azərşığa müraciət etmişsinizmi? Biz keçən səfər məktəbədə gəldi icra hakimiyyətinin özü, onu da dedik. Dedik ki, xahiş eləyirik, artıq dərəcədə xahiş eləyirik, gec-gedə sakinlər çoxalıbdır. Bir transformator çatdırmır, bu ikinci bir transformator da qoysun. Əsəb mənim beynimi xarab edir. Buyur, buyur. Eləməyin, ışıq zat düzələcək, hamısı yolunu alacaqdır. Mənə odur ki, mənim kanalizasiyamı düzəltsinlər. Yalanan, mənə deputat gətirib, xalasat çəkəcəm kanalizasiyana. Sən çox böyük səhv eləyirsən, bala. Sən çəkmədin, 10 ildə heç sən mənə işləmədin, heç eləmədin. İndi gəlirsən mənə neyəcəm? Xahiş eləyirəm, gəlməsin buraya. Bax, sakinlərin hamısının adından deyirəm, çoxu da gec gəldikdir, çəkildi gecdir. Biz kimi istəyirik, onu da seçəcəyik. Bizə qadın deyilən deputat gəlməsin, mən istəmirəm. Mən yox, çox xahiş eləyirəm. Artıq dərəcədə xahiş eləyirəm, səndən üzüldür, mənim balam yerdəsən. Xahiş eləyirəm, buraya kanalizasiya lazımdır, xərçələni qırılırıq, qardaş. Artıq nə deyim mən sana? Özlüğünə get tanış, müraciət eləyən ki, bax, orada xalq sunu içində qırılır. Körpəmiz də körpə, özüm, bax, buzuna səsim tutulubdur, boğulmuşam nəmin içində. Yaşayamıyorum. Boğulmu gördün mü? Get özlüğün müraciət eləyən, kim də deputat deyir. Yaxın qol çəkirəm, olsun, amma kömək eləsin, bizim kanalizasiya olsun. Əsas kanalizasiya. İlan yerisin, balası da dalına, baxılarının öyü yıxılsın, kim baxılanı? Deputat olmasın, belə nə istəyir olsun. Amma belə yox ki, şunun içində qırılırıq. Xahiş edirəm, Adavan oğlan, sənin özün bala yəsin. Sizin səsiniz hal-hazırda canlı yayımdır. Bu videonu paylaşaraq dostlarımız, bu videonu, bu sakinlərin problemləri daha yuxarı səviyyə orqanlar eşitsin. Bura dolu su ilə, evin altından çıxır, belə durum olar.
Vallahi heç heç biz qırılırıq, bizdə yaşayış deyil, yaşayış demək olmaz. Tamam, deyilən ki, faizdən yaza kimi, bağlı kimi. Özlərin içində yaşını deyim, onu da çatdır. İndi gedəcəm İzraya, zamanı yığam gərək gedəm. Burada yaşayanların çoxu qeydiyyatsızdır. Məsələn, mən səsini vermək istəyirəm buna, qeydiyyatı yoxdur, verə bilmirlər. Elə bir şərait yaratsınlar ki, bu qeydiyyatsızlar da gəlsin bir yerə adlarını yazdırsınlar, onlar da səs versin. Onlar Azərbaycan vətəndaşı dönülür. Biz də Azərbaycan xalqıyıq, biz Azərbaycan məsələdə vətəndə burada yaşayırıq. Biz də istəyirik yaxşı yaşayaq, nəm olmasın. Ev remont ola eləmişik, heç bir cəhmir uçub başımıza tökülür. Belə şey olmaz. Babam görmək lazım, qrip olmuş, Biz də istəyirik ki, yaxşı yaşayaq, cəmaat kimi, hər yer kimi. Niyə başqa yerlərə kanalizasiyasını deyirlər, oranı get kanalizasiyanı bərpə edə, buranı eləmirlər. Burada cəmaat yaşayır. Sizin bu müraciətinizdən xəbər alaq. Biz də istəyirik, yaxşı dolanaq. Seçdi, düzəldi, razı qalır, razı qalmayıq. Bu boyda biz əziyyət çəkir. Amma yerli məmurlar heç bir şey eləmək istəmir. Elə otururlar, əşmənim stolum var vəz. Elə deyil, oğlum. Cəmat da yazıqdır, cəmat qırılır, valla qırılır. Mən ucə bacarmıram. Bizdən əskər tələb edirəm. Heç gün bacarmıram. Mən əskər yaşadık kim göndərim, necə göndərim, hansı xəstə kimi göndərim, necə göndərim. O necə gəsin əskərlikdə əskərlik çəksin. Qalacaq qız uşaqları indidən xəstədir. Yenə deyirəm, icazə versinlər. Yenə deymişəm, bütün kəndə biz qadın xaylağı seçmirik. Valla belə şey olmaz. Heç olmasa bizə yardım edib. Hədə sən səsin kəsib gəlib burada. Çox problemlər var. Yollar, mən danışmışım səhzəyəm. Sonra da gəl sözünü dedəm, sən qoymuram. Biz sözlərini necəsə çəkdik. Deyirəm, danışıram. İcazə ver, imkan ver, danışım. Sonra nə istəyirsən, onu deyirəm. Danışdı. Çox xahiş edirəm, valla geç çatdı. Biz kimi istəyirik, ona da səs verək. O qeydiyyatsızları da nəzərə alsınlar. Cəmaat harda səs verir. Hansını eləyək? 150 manat pensiya alırıq, onu da motora veririk. Qonşuyla tutaşırıq, qırışırıq, yenə onu da motora veririk. Motor almışıq. Gezdi motor, 8 motor. 150 manata motor aldım. Kasım niyə almalıdır? Kasım niyə almalıdır? Niyə motor almalıdır? Motordan niyə almalıdır? Işıqdan ışığın gedir. Nazan nəvələrimiz palçığını gedir. Adı Bakı, yaxşı olacaqdır. Adı Bakı, sizə işləyəcəklər səsinizi söyləyir. Görək də inşallah ömürlər uzun olsun, bizə kömək edir. Çox sağ olun. Biz onlara təşəkkür edirik ki, bizə belə köməkli gedirlər. Sağ olun.